artımına mən deyərdim ki, ən çox da cavanlaşır bu dəqiqə. Uşaqlar 14-15 yaş, 18 yaş, 20 yaş. Məlumatsızlıq. Yəni narkotikin fəsadlarının necə bir pis olduğundan məlumatları yoxdur. Bilirlər ki, narkotik pisdir, amma necə bir bəla olduğundan dərinini bilmirlər. Tam da dərk eləmirlər. Çünki onlara dərk eləmək üçün göstərmək lazımdır pisliklərini, nəticələri. Ona görə əvvəllər bilmirəm sizin rastınıza çıxıb mən çəkdiyim videolar kimi videolar yox idi. Yox idi belə. Yəni heç bir narkomandan çox nadir bir iki video çıxardı belə. Bəli, belə narkotik aslısı olan insandan müsahibə almaq özü bir çətindir. Heç kim müsahibə vermir, heç kim istəmir ki bilməyən də bilsin. Üzü görünsün. Mən onları yalvar yaxırla qurban olum, xahiş minnətlə onları çəkdim, işıqlandırdım və öz yaşadıkları bəlanı danışdılar və o gənclər də oradan bir ibrət götürürlər, şükür Allaha. Mən həmişə sizin videoları izləyəndə düşünürdüm ki, görəsən bu insanlar necə ürəklənib danışırlar. Siz hansı əsasları gətirib onları yola gətirirsiniz sizə müsahibə verməyə? Çox deyil, az öncə dediyim kimi yalvar yaxarla. Yəni ki, mən de onlara bir kəlmə deyirəm ki, siz bu bəladasız, sizdən sonra gələn gənclərin bəlaya düşməyini istəyirsinizsə, müsahibə verməyin. İstəmirsinizsə, danışın da, qoy bilsinlər. Siz elədiniz, kimsə eləməsin. Bəli, sən eləmə, bu birisi danışmasın. Kim danışmalıdır? Axırı kimsə danışıb bilməlidir də. Məncə də. Bu da bir müharibədir. Əvvəllər belə bir 90-cı illərdə, bilmirəm, yadınızdadır, müharibəyə çox adam getmirdi. Ona görə də mən deyərdim ki, uduzmağımızın bir səbəbi də oldu. Mən getməyim, o getməsin, bu getməsin, kim getsin bəs. Bu da elə bir şeydi ki, mən danışmayayım, sən danışmayayım, mən mübarizə aparmayayım, sən mübarizə aparmayayım, kim eləsin? Mənə gəlir ki, indiki nəsil, amma bu 2000-lərdən sonra gələn nəsil çox ürəkli çıxdı. Əlbəttə, nəticə də göz qabağında. Başda cənab prezidentimiz İlham Əliyev, sərkərdəmiz olmaqdan sağ olsun. Gənclərimiz Qarabağı azad etdi. Düşmən, bəli, tapdağından azad elədilər. Bəli, azad bu da bir müharibədir, bu ağ ölüm müharibəsi. Bəs bu narkotik